Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vətən müharibəsi qazisi Məmişov İlqar Vaqifoğlu vəfat edib. Bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıb. Qeyd edək ki, o bir ildən artıq müddət ərzində xərçəng xəstəliyi ilə mübarizə aparıb. Xatırladaq ki, İlqar Məmişov 44 günlük vətən müharibəsinə könüllü olaraq yollanmış və Xocavənd uğrunda gedən döyüşlərdə yaralanmışdı. Qazimiz ailəli idi, bir övladı yadigar qalıb, Allah rəhmət eləsin, amin.